Salam əziz tələbələr, izahlarımıza təkrarın 10-cu gününün izah videosu ilə davam edirik. Deməli, ilk sualımız şəkil analizi ilə bağlı sual tipidir. Bu tip suallarda biz bilirdik ki, birinci nə olsun? Kodlar yazmalıyıq. Kodlar hər fiqurdan çıxan xətlərin sayıdır. Məsələn, K-dan baxın 1, 2, 3, 4. 4 dənə xət çıxıb. Daha sonra H-dan 4 dənə xət çıxıb. O-dan 4 dənə xət çıxıb. F-dən yenə 4-dür. N2, L3, S4, I5, R4, V2, MD2. Eynən aşağıda da mütləq bunu yazmaq lazımdır. 2 buradan, 5 buradan, 2, 4, 2, 3, yenə 4'dür. Bu da 4'dür. 4, 4 və 4. Dedik ki, birinci bu tip suallarda hər zaman tək qalana baxmaq lazımdır. Kodları eyni olan fiqurlar eyni fiqurlar olacaq. Məsələn, baxın, burada 5 yazılıb. Bir dənə 5'imiz var cəmi. Aşağıda da bir dənə 5 hansıdır? Budur. Deməli, 5'lər eyni fiqurlardır. Buraya yazıram i hərfi. Cəmi bir dənə 3'üm var. Yəni 3 xəttdə olan yeganə fiqur budur. El hərfidir. Aşağıda 3 dənə xəttdə olan yeganə fiqurum hansıdır? Budur. Deməli, bu oldu el hərfi. Buraya yazıram eli. Daha sonra, baxın, el ilə bağlantılara baxsam görərəm ki, el ilə bağlantı nə var məndə? 3-dən 4-lüklə bağlantısı var. Burada nəsə çıxmış olmayacaq. 5'lerin bağlantısına baxıram. 5'liyin də 3 dənə, baxın, 4 ilə bağlantısı var. 2'lə də 2 ilə bağlantısı var. Bununla da bir şey çıxmayacaq. Amma diqqətli baxsaq, koordinatları yazsaq əslində çıxar burada. Amma koordinatlar biraz vaxtımız alacaq. Burada kiçik bağlantılar tapmaq lazım idi. Baxın, yeganə F hərfidir ki, yeganə bu dörtlükdür ki, həm I hərfi ilə bağlantısı var, həm L hərfi ilə bağlantısı var. Həm I hərfi və həm də L hərfi ilə bağlantısı olan yeganə bir dənə dörtlüyümüz var. O da burada hansıdır? Baxın, budur. Hər ikisindən bağlantısı olan yeganə dörtlüyüm budur. Deməli, bu oldu F hərfi. F'i yazıram bura. Bunu da tapdıq. Tapdıq, üstdən xətt çəkəcəm ki, nəyi tapmışıq, nəyi tapmamışıq, bunu müəyyən edə bilək. Daha sonra, baxın, həm I hərfi ilə, həm də F hərfi ilə bağlantısı olan ikili hansıdır? N'dir. Deməli, bir dənə iki xətli fiqurum var ki, o həm I hərfindən bağlıdır, həm F hərfindən bağlıdır. F və I hərfi ilə bağlantılı olan ikiliyim, baxın, budur. Hər ikisindən ortaqdır. Deməli, bu olacaq N. N'i tapdıq. N üstdən xətt çəkirəm. N'in bağlantılarını müəyyən etdik. Daha sonra F'in digər bağlantılarına baxsaq. Baxın, F'in bir bağlantısı bu. N ilə tapmışam. F'in I ilə bağlantısını tapmışam. F'in L ilə bağlantısı tapmışam. F'in bir dənə bu bağlantısı qalıb. Gəlin görək, o da hansıdır? Baxın, F'in bir dənə bağlantısı qalıb. Tapmadığım o da o hərfi ilədir. Deməli, o hərfini də tapdım ki, burada olacaq o hərfi. Onu da müəyyən etdik. Daha sonra, baxın, biz artıq X'i tapa bilərik. Çünki L hərfinin o hərfi ilə bağlantısını tapmışam. L hərfinin F hərfi ilə bağlantısını tapmışam. Bir dənə L'in X ilə bağlantısı qalıb. Diqqətlə baxsaq L hərfinə. L ilə F'i tapmışam. L ilə onu tapmışam. Bir dənə qalıb L ilə H-ın bağlantısı. Deməli, burada olacaq H. H-ı tapdıq artıq. Deməli, bu xətləri də silirəm tapdıqca ki, bizə mani olmasın. Daha sonra Y-i tapmağa çalışacağıq. Bunun üçün digər artıq bağlantılara baxaq. Məsələn, baxın burada nəyə? O hərfinin bağlantılarına. O hərfinin F ilə bağlantısını tapmışam. Onun H ilə bağlantısını tapmışam. Onun L ilə bağlantısını tapmışam. Onun cəmi bir dənə bağlantısı qalıb. O hərfini tapmadığım yeganə bağlantısı hansıdır burada? S hərfidir. Deməli, buraya yazıram S-i. S-i də tapdıq. İndi diqqətlə baxsaq. Baxın, mənim 2 dənə dörtlüyüm qalıb. 2 dənə də ikiliyim qalıb. Bu 2 dənə dörtlükdən biri lazımdır mənə. Bu dörtlüklərdən birinin S ilə bağlantısı var. Amma birinin yoxdur. Mənə lazım olan dörtlüyün S ilə bağlantısı yoxdur. Deməli, əlimdə qalan dörtlüklərdən biri budur, biri budur. Bunlardan K'nın S ilə bağlantısı var. Deməli, bu olacaq K. R'in S ilə bağlantısı yoxdur, bu olacaq R. Artıq tapmışam. İkilikləri heç tapmağa ehtiyac yoxdur, amma tapa da bilərik. Deməli, X-ə uyğun gələcək H. H da bizdə hansı variantdadır? Y variantındadır. Deməli, 1'ə Y uyğun gələcək. Y-ə uyğun gəldi bizdə R hərfi. R də B variantındadır. 2'ə də uyğun gələcək B. Deməli, 1'ə Y, 2'ə də B variantları uyğun gəlmiş oldu. Keçir ikinci sualımıza. Riyazi məsələdir. Yazılıb ki, elə 3 ədəd verilmişdir ki, ədədlərdən biri 2 rəqəmli, digəri ikisi isə 3 rəqəmlidir. Mən rəqəmləri bütöv yazmayacağım. Yəni, bir ədəd, həmin ədədi bir hərflə işarət edəcəm. Məsələn, A hərfi, B hərfi və C hərfi deyək. Bu hərflərdən bu bir rəqəmli olsun, bu ikisi də 2 rəqəmli idi. Bu 2 rəqəmli olsun, bu ikisi də 3 rəqəmli olmuş olsun. Yazıb ki, bu ədədlərin ədədi ortası 98'dir. Ədədi orta dedikdə bu üçün toplayıram saylardan, yəni 3'ə bölürəm alır 98 alıram. Buradan da aldım ki, A plus B plus C
bərabərdir 3 dəfə 8 24 2 adda 27 2 də 29 294. Deməli 3-ünün cəmi oldu nə? 294. Bunu da tapdıq. Keçirik 3-cü şərtə. Ədədlərdən biri digərindən 3 dəfə böyükdür. Mən 2 rəqəmli ədədi kiçik götürürəm. Bu 3 rəqəmli ədədlərdən hər hansının birini böyük götürürəm. Bundan 3 dəfə. Deməli B hərfini böyük götürdüm. B bərabər olsun 3 sayı. Bunu bildim. İndi daha sonra mən nə etməliyəm? Bu ədədlərdən böyüyünün maksimum qiymətini tapın. Deməli mən bu C-ni ən böyük ədəd kimi düşünəcəm. Ən böyük ədəd kimi düşünəcəm C-ni. İndi C-nin qiymətinin maksimum olması üçün A ilə B-nin qiyməti minimum olmalıdır. Ən kiçik 2 rəqəmli ədədimiz 10'dur. Amma mən 10'u 3'ə vursam 30 alaram. 32 rəqəmli ədəddir, 3 rəqəmli ədəd deyil. Deməli bu o deməz. Deməli, gəlib 3 rəqəmli ədədlərin ən kiçiyini düşünəcəm. B 100 olsa, ən kiçik 3 rəqəmli ədəd olur. Amma məndə burada belə bir hal var idi axı, B bərabərdir 3A. Axı B 100 olsa A-nın qiymətini tapmaq olmur. Deməli bu halda mən nə edirəm? Gəlib düşünürəm ki, B elə bir ədəd olmalıdır ki, elə bir 3 rəqəmli ədəd olmalıdır ki, bu 3'ə bölünsün. 3'ə bölünən ən kiçik 3 rəqəmli ədəd 102'dir. 102'ni 3'ə böləndə nə alacağım? 30, 12'də 4 dəfə 34 alacağım. Deməli A-nın minimal qiyməti 34'dür. B-nin minimal qiyməti 13 misli 102'dir. Deməli 102 ilə 34'ün cəmi bizə neçəni verəcək uşaqlar? 136'nı verəcək. C-ni də tapmaq üçün 294'dən 136'nı çıxacağım. 14'dən 6 8, 8'dən 3 5, 2'dən 1 1, 158 alınır. Deməli 2 nömrəli sualında doğru cavab olacaq 158. Keçirik 3-cü sualın cavabına. Yazıb ki, eyni hərflər eyni rəqəmlərdə, fərqli hərflər isə fərqli rəqəmlərə uyğundur. Yəni, müxtəlif hərflər müxtəlif qiymətlərə uyğundur. Belə deyək. Eyni qiymət almayacaqlar. Mən burada C-nin qiymətinin 1 olduğunu baxan kimi bildim. Çünki C-ni PV-yə vurmuşam. PV-nin özünü almışam. Bununla yanaşı bilirəm ki, E-ni vuranda PV-yə yazdığım ədəd, baxın aldığım ədədi yazıram bura. P-ni PV-yə vuranda aldığım ədədi yazıram bura. Sonda C-ni də PV-yə vuranda aldığım ədədi yazıram bura. Bunu mütləq bilməliyik. İndi C-nin qiyməti 1 olmalıdır ki, mən PV-ni 1'ə vurum, elə PV-nin özünü alım. Əla, C-ni bildik. Növbəti ipucumuz. C-nin 1 olduğunu bilirəm. Bunlara yazıram 1. Deməli, burada nəyə diqqət yetirmək lazımdır artıq? Baxın, mən deməli, nədənsə 1 çıxmışam, P alınıb. Deməli, burada birdən böyük bir qiymət yazmalıyam. Bu məlum məsələ. İndi yaxşı, mən bu 111'i necə alıram? 111'i P-ni PV-yə vurmaqla alıram. Baxın, PV vurulsun P demiş olsaq burada. P vurulsun P bizə nə verəcək uşaqlar? P-nin kvadratını verəcək bir hissədə. Kvadratı 11'də hardasa və ya 11'ə yaxın bir ədəddir. Deməli, P burada böyük ehtimal ilə 3'dür ki. 3'dür ki. 3'ün kvadratı 9 versin, 2 də yadda olsun, 11 olsun. Deməli, mən artıq P-yə 3 vermiş olsam, 111'i 3'ə bölsəm nə alarım? 3 dəfə, 9, 21'də də 7 dəfə. Deməli, V-ni də alaram 7. Əla, hələ ki ödəyir, heç bir problem yoxdur. Deməli, P-ni aldım 3, V-ni aldım 7. 3 və 7. Bunları almışıq artıq, yerinə yazıram. İndi V bizdə 7'dir. İndi bizdə nə qalıb burada tapmamız? O hərfini tapmağa çalışmalıyıq. Burada nə edəcəm? İndi N-i düşünəcəm ki, N neçə olar ki? 10'u 37'ye vurum, 70 neçə salım? Məlum məsələ, ancaq 2'yə vura bilərəm. Çünki 1 ölçü istifadə etmişəm, 4'ə falan da vursam 13 rəqəm ədədi alınacaq. 2'yə vursam alaram 74'ü. Onun qiyməti nə olar artıq burada? Onun qiyməti olar 4. Deməli 3 nömrəli sualımızda doğru cavabı 4 oldu. Keçirik 4 nömrəli suala. Şəkil cədvəllərdir. Sətir-sətir baxmış olsaq, baxın, birinci fiqurların formasına baxıram. Baxın, paralelogramı gördünüz. Buna A fiquru deyirəm. Buna B, buna da C fiquru deyirəm. C, bu məndə A figurudur, bu məndə B figurudur. Hələ ki oxlara baxmıram. Deməli, bu məndə B figuruydu. Bu C idi, əski olan figur A figurudur. Yəni, baxın, bu istiqamətdə olan figur yoxdur. B-ni siləm, D-ni silirəm. Bunlar getdi. İndi isə oxların istiqamətinə baxıram. Oxum sağ aşağı baxır, sol aşağı baxır, sola baxır. Sağ aşağı baxan oxum sol aşağı baxıbsa, saat əqrəbi istiqamətində 90 dərəcə hərəkət var burada. Daha sonra sol aşağı baxan sola baxıbsa 45 dərəcə hərəkət var. Deməli, bir dəfə 90 hərəkət edəcək, bir dəfə 45 hərəkət edəcək. Sol aşağı baxırdı, sola baxdı, 45 hərəkət etdi. Daha sonra burada sağ aşağı baxıb, amma 90 hərəkət etməyib. Amma əgər mən buna sağ aşağı baxan əsas figur kimi bunu düşünsəm, birinci figur kimi bunu düşünsəm, sağ aşağı baxan sol aşağı baxıb, deməli, bu nə qədər fırlanıb burada artıq? 90 dərəcə. Sonra sola baxıb,
45 dərəcə. Deməli 1.90 1.45 olmalıdır. Amma fiqurlardan bir əsasdır. Yəni birinci fiqur burada bu fiqurdur, burada bu fiqurdur. Deməli birinci fiqur burada elə hansı olacaq? İstiqamətə əsasən böyük ehtimal bu ola bilər. İndi mən əvvəlcə bunu nə qədər çevirə bilərəm uşaqlar? 45 dərəcədə çevirə bilərəm, 90 dərəcədə çevirə bilərəm. Amma gəlib baxsaq, mən bunu 45 çevirsəm, baxacaq sol yuxarı, sonra 90 çevirsəm sağ yuxarı. Amma burada sağ yuxarı baxmayıb. Daha sonra mən bunu 90 çevirsəm yuxarı baxacaq, sonra 45 çevirsəm sağ yuxarı baxacaq. Burada sağ aşağı var, yenə də bunu ala bilmədim. Deməli, mənim əsas şəklim bu olacaq burada. Bu sağ aşağı baxır. Sağ aşağı baxan indi sol aşağı baxar. Sonra da baxın hara baxar? Sola baxar. Sola baxan həqiqətən buradadır. Sağ aşağı baxan buradadır. Sol aşağı baxan yoxdur. Mənə deməli sol aşağı baxan lazımdır. A-nı və S-ni də silən kimi doğru cavab kimi Y variantı qalmış olurdu. 5 nömrəli sual. Kvadrat müstəvi fiqurudur. Kub fəza fiqurudur. Soldan sağa ardıcılığı pozmadan cümlə qurduq və cümlənin mənası dəyişməməlidir. Yəni mənalı olmalıdır. Kvadrat müstəvi, kub da fəza fiqurudur. Cavab olur A variantı. Hərf sırası pozulmuş 5 sözdən 4 eynidir, bir fərqlidir. Deməli A-da yazılıb paxlava, B-də yazılıb tort, C-də yazılıb konfet, D-də yazılıb peçenye. Daha sonra Y-də yazılıb istiyot. Deməli, istiyot nədir? Fərqli variantdır. Y variantını götürdük burada. Digər hər bir şirniyyatdır, Y ədviyyatdır. Y-də yazıb ki, sahibkar alıcı 25% endirim təklif edib, malın maya dəyərinə əlavə olaraq 12,5% gəlir əldə etmək istəyir. Deməli, malın qiyməti x manatdır. X manat olduğu kimi satsam, bu 100% qiymətinə satıram deməkdir. Yox, 25%-nə satıramsa, 100% çıxsın 25%. Yəni, neçəyə satmış olam? 75%-nə satmış olam. Deməli, x-in 75% qiymətinə satıram faiz olaraq. Satmış olsam, malın maya dəyərinə əlavə olaraq 12,5% gəlir əldə etmiş oluram. Əldə etmək istəyirəm, yəni. Belə etsəm, bu formada gəlir əldə edəcəm. Əgər malın maya dəyəri 32 manatdırsa, deməli, 32 manatlıq məhsulu, yəni 32 manata satıramsa, maya dəyərini satıramsa, bu 100% qiymətinə satmaq deməkdir. Yox, mən ondan 12,5% gəlir əldə edirəmsə, nə edəcəm? 100-ün üstü 12,5-i gələcəm. Necə ki, bayaq çıxmışdıq endirim etdiyi üçün, indi gəlir olduğu üçün üstə gəlməliyik. Deməli, mən nə edəcəm? 32 manatlıq məhsulu 112,5%-ə satacam. Əvvəlcə 100%-ə satırdım. İndi endirim etdiyim 112,5%-ə satdım. Burada ixtisarlar aparsaq uşaqlar. Neçə ixtisar aparaq? Məsələn, aparaq 25-ə getməyəcək. 5 ixtisar aparaq. Birinci 2 aparaq. 2 aparsaq burada qalır 16. Hətta 4 aparaq. Burada qalsın 8. 4 aparsaq burada qalır 25. İndi 5 ixtisar aparsaq burada qalar 5. 5 ixtisar aparsaq 2 dəfə. 12 də yenə 2 dəfə. 22,5 alınacaq. Əla. Deməli 5 dəfə bir daha baxaq. Dəqiq ödəyirmi? 5 də 5 25. 2 yadda 10 12. Bir yadda bəli ödəyəcək. 22,5 alındı. İndi 22,5-i bir daha ixtisar apara bilərik. Əslində burada 25-ə də ixtisar gedərmiş. Getsə 4 dəfə 2,5-də də 0,5 dəfə. Deməli, nə alınır buradan? 4,5 alınır. Birbaşa 4,5 alınır. İxtisar aparmış olsaq burada 25-ə. Deməli, mən 8-i 4,5-ə vursam nə alacam? 8-ə 5, 40, 0, 4 yadda, 32, 4 yadda, 36. Deməli, mən əgər 32 manatlıq məhsulu 12,5% gəlirdə satmaq istəyirəmsə, yəni maya dəyəri belədirsə, maya dəyərinə əlavə olaraq bu qədər gəlir istəyirəmsə, onun qiyməti olacaq 36. Və mən bunu hansı halda 36 manatı hansı halda əldə edirdim? Həmin x manatlıq məhsulunu 75% qiymətinə satdıqda əldə edirdim. Deməli, birinci tənliyin birbaşa bərabərdir neçəyə uşaqlar buradan? 36-ya bərabərdir. Deməli, buradan x-i tapmış olsaq, x bərabər olacaq. 100 vurulsun 36 böl 75. 25-i ixtisar aparsaq buradan, bu bizə verəcək 3-ü, bu da bizə verəcək 4-ü. 3-dən də 36-dan aparsaq olur 12. Alırıq 48-i. Cavab variantlarını yerinə qoyub da yoxlaya bilərdiniz. Amma dediyim kimi, bu artıq bizdə açıq sual kimi düşsə problem yaratmış olardı. Cavab olur B variantı. Biraz qarışıq sual idi. Bir daha üstdən keçəcəm nə etdiyimin. Əsas məsələ başa düşmək lazımdır ki, malın satış qiyməti ilə maya dəyəri eyni deyil. Malın satış qiyməti x-dir.
Hansı ki bizim tapdığımız 48. 32 manat onun maya dəyəridir. Deməli, deyir ki, mən 32 manatlıq dəyərinin üstə 13,5% gəlir qoymaq istəyirəm. Yəni malın maya dəyərini artırmaq istəyirəm. Malın maya dəyəri 32 manatdır. Olduğu qiymətə qalırsa bu 100% deməkdir. 13,5% gəlir əldə edirəmsə, gəlir olduğu üçün üstə gəlirəm. 112,5 olur. 32-nin də 112,5%-ni biz tapdıq 36 manat. Deməli, son nəticədə 36 manat olacaq. Və deyir, bu eyni zamanda o halda baş verər ki, həmin x manatlıq, maya dəyəri 32 manat olan x manatlıq məhsulu, satış qiyməti x manat olan məhsulu 25% endirimlə satıram. 25% endirimlə satıram, sonra 75% qiymətinə satıram. Buradan da x-in 75%-ni 36-ya bərabər edəndə biz 48 almış olurduq. 8 nömrəli sual. Yazıb ki, qanuna uyğun olmayan edib doğru variantı tapın. Deməli, nəticənin mərkəz olduğunu bilirəm artıq. Yəni, gözə çarpır birbaşa ki, mən nəticəyəm sanki. Baxın, burada böyük ədədlərdən bir ədəd alınıb. Adətən, fiqur ədəd ərəqələrində bu tip suallarda böyük ədədlər gördünüzsə, birinci onları toplamağa çalışın. Çox da vurmağa çalışmayın. 12, 10 və 3-ü toplasam neçə alaram uşaqlar? 25 alaram. 25-dən 10-a gəlməyin iki qısa yolu var. Ya 2-ni vuracam 5-ə 10 alacam. Ya 25-dən kök alacam 5. Onu vuracam 2-yə, alacam onu. 15, 18, 28, 6 burada 36. 36'da 3 dəfə 6, 18, 12'ni vermir. Deməli, nə edəcəm? Bundan kök alacam 6, vuracam 2'yə, alacam 12'ni. İndi eyni qaydada mən 22, 29 və 30'u toplayıram. 59, 79, 81 alınır buradan. Bu üçünün cəmindən. 81'dən kök alsam 9. 9'u ixtiyari bir 2 ədədinə vursam neçə alaram? 18 alaram. Deməli, 8 nömrəli sualın doğru cavabı oldu. C variantı. Keçirəm 9-cu suala. Şəkil münasibətləri ilə bağlıdır. 1 nömrəli fiqur, 2, 3 və 4 nömrəli fiqur. Baxın, ulduz keçib bura 1 nömrəli fiqur və rəngi dəyişib. Deməli, rənglər də öz daxilində yer dəyişir. 2 nömrəli fiqur, baxın, düşüb bura. Rombdu kvadrata çevrilib, formasını dəyişib biraz. 3 nömrəli fiqur buradadır. 4 nömrəli fiqur da qalxıb bura. Eyni qaydada nömrəli deyirəm. 1, 2, 3, 4. İndi 1 nömrəli fiqur ortada olmalıdır. Bu hissədə elə deyil. Gəlib baxıram. Dairənin ortada olmayan variantını siləm. D-ni sildim. Bu getdi. Daha sonra. Keçirəm 2 nömrəli fiqura. 2 nömrəli fiqur buradaydı. Daha doğrusu buradakına baxıram. Buradaydı. Düşdü ən altda. Və yuxarı baxırdı dairəsində. Hara baxır? Sol yuxarı baxır. Yuxarı baxan oxum sol yuxarı baxıbsa saatin əksinə 45 dərəcə hərəkət var. Deməli, bu saatin əksinə 45 hərəkət etsə, baxın, bu fiqurun, 2 nömrəli fiqurun təpə nöqtəsi hara baxar? İndi burada sağa baxırsa, sağ yuxarı baxar. Sağ yuxarı baxmayan variantları siləcəm və bu hardaydı? 2 nömrəli fiqurumuz düşmüşdü ən aşağı. Bu sağ yuxarı baxmalıdır və aşağıda, ən aşağıda olmalıdır. Sol yuxarı baxıb burada ən aşağıda yanlışdır. Yeni sildim. Sonra baxıram 3 nömrəli fiqura. 3 nömrəli fiqur buradan bura qalxmışdı və 90 dərəcə fırlanmışdı. Baxın, bura sola baxırdı. Burada yuxarı baxırdı, həmin xətti hissəm. İndi deməli, bu tərsinə çevrilməlidir. Yəni 90 dərəcə saat təqrib istiqamətini aşıb sol tərəfdə qalmalıdır. Burada həmin fiqurdur, deyil. Baxın, bu fiqur bura keçməyib. Burada da bura keçməyib. Hər iki variantı silən kimi doğru cavab kimi A variantı qalmış olurdu. 10 nömrəli sualımız. Yazılıb ki, A, B və C natural ədədlərdir. A, B-2 və C ədədlərinin hər biri 2-yə bölünür. A, B, C-2 ədədlərinin hər biri 4-ə bölünür. A-3, B və C ədədlərinin hər biri 5-ə qalıqsız bölünür. İndi, baxın, B hərfi həm 4-ə, həm də 5-ə qalıqsız bölünür. Bu cəmin ən kiçik qiymətini tapıramsa, gəlib düşünəcəm ki, həm 4-ə, həm 5-ə bölünən ən kiçik ədəd hansıdır? Təbii ki, 20-dir. Ən kiçik ədəd. Həm 4-ə, həm 5-ə bölünən 20-dir. Bu getdi. B-ni tapdıq. Daha sonra, baxın, həm 2-yə, həm 5-ə bölünən C ədədi var. Ən kiçik hansı ədəddir ki, həm 2-yə, həm 5-ə bölünsün? 10-dur. C bərabər olur ona. C-ni də tapdıq. Həm də baxın, C-2 də 4-ə də bölünür. Yəni, C 10-dursa, 10-dan 2 çıxanda 8, 4-ə bölünür həqiqətən. C-ni tapmışıq uşaqlar. B-ni tapmışıq. Bizdə qalıb, nə qalıb? A qalıb. Həm 2-yə, həm də 4-ə bölünən ən kiçik ədəd hansıdır? 8-dir. Eyni zamanda A 8 olsa 8-dən 3 çıxsan 5, 5 5-ə də bölünür. Deməli, tamamilə doğrudur. Cavabımız 38 olacaq.
Minimal qiyməti. Oldu B variantı. 11 nömrəli sual. Hər hansı bir hissəni kəsdikdə sağdakı fiqur alınmalıdır. Baxın, bu fiqurun bu hissəsinə diqqət yetirsək, bu hissəni nə bura uyğunlaşdıra bilmərik, nə bura. Eyni fiqur deyirlər. Amma baxın, bunun bu hissəsinə diqqət yetirsək, baxın bu hissəsinə. Bu bura uyğun gəlir. Sadəcə 180 dərəcə çevrilib fiqur. Bunun bu hissəsi sağ yuxarı baxırdı. Burada hara baxır? Sol aşağı baxır. 180 dərəcə çevirdikdən sonra baxın, bu hissəm bu şəkildə olmalıydı. Baxın, belə bir fiqur olmalıydı əslində əvvəlcə. Mən bu hissəni kəsib götürmüşəm. O da hansı hərfə uyğun gələcək? K hərfinə. Aşağıda olan indi yuxarıda olmalıydı burada. Deməli, kəsib götürdüyüm hissə K hərfi olan hissədir. 12 nömrəli sual. Rənglərin toplanması olacaq böyük ehtimal. Çünki eyni bir fiqur müxtəlif rənglər gördüksə, biz rənglərin toplanmasına baxırdıq normalda. Baxın, ağ plus ağ bizə verib qaranı. Ağ plus ağ bərabərdir qaraya. Bir yerdə sübut edirəm. Baxın, yenə burada ağ plus ağ qaradır. Burada ağ plus ağ qaradır. Deməli, tamamilə doğrudur. Qara plus qaraya baxıram. Məsələn, harada qara plus qara görürəm? Diqqətlə baxaq. Qara plus qaranı biz harada görə bilirik? Heç yerdə yoxdur ki, deyəsən burada. Deməli, qara ağ, qara ağ, qara ağ. Burada hamısı qara plus qara bu hissədə yox idi. Qara plus qara ümumiyyətlə görünmür. Heç ehtiyac da yoxdur böyük ehtimal. Qara plus qara yoxdur. Heç tapmağa ehtiyac da yoxdur. Qara ilə ağa baxaq. Qara plus ağ ağı verib. Qara plus ağ bərabərdir ağa. Daha sonra bunu sübut edək. Məsələn, bura qaradır, bura ağdır. Nəyə verib? Ağ verib. Həqiqətən doğrudur. Elə 2 dənə üstündən tapacağıq. İndi qara plus ağ mənə nəyə verirdi uşaqlar? Ağı verirdi. Bura ağ olmalıdır. Bu 3 variantı sildim. Məsələn, bu 2 variantın bu hissələr arasında fərqlilik var. Fərqli rəngdədirlər. Biri qaradır, biri ağdır. Birbaşa həmin hissəyə baxıram. Yenə qara plus ağdır. Qara plus ağ mənə ağı verəcəyi üçün bu hissəni silən kimi deyəni doğru cavab kimi Y variantı qalmış olurdu. Keçirik 13 nömrəli suala. Deməli, yazılıb ki, baxın, bu hərflərin kodlarıdır. ABCD yaradıcılığını müvafiq kodlarla əvəz edin. Futoşikin qaydasını bilirik. Artıq yəqin ki, sətir və sütun boyunca rəqəmlər təkrarlanmamalıdır. Böyükdür, kiçikdir işarələri ödəməlidir. Rəqəmlərim də 1-dən 5-ə qədər olmuş olacaq. Yəni, bunu şərtdə yazmamışam, yaddan çıxıb. Rəqəmlər 1, 2, 3, 4, 5 rəqəmlərdir. Onsuz da xana 5 dənəsə 5 dənə rəqəm var. Sonra kodlarla əvəz edəcəm. Bu hərf, buradakı rəqəmlər xanaya yazılan rəqəmlər deyil, hərflərin kodudur. Yəni, sonunda göstərəcəm nə demək istədiyimi. Dedik ki, burada nə etməliyik? Ya zəncir tapmalıyıq, ya da sətir-sətir ən kiçik rəqəmi yerləşdirməyə çalışmalıyıq. Tutaq ki, bəri başdan zəncir tapa bilmirsiniz. Həmin anda keçin rəqəmləri ən kiçik rəqəmi yerləşdirin. Ən kiçik rəqəm 1-dir. Bura 1 yaza bilərəm, hamısından kiçikdir. Bura yaza bilmərəm. Bura yaza bilmərəm, bura yaza bilmərəm. Amma bura yaza bilərəm, hamısından kiçikdir. Ehtimalla yazmıram, keçirəm digərinə. Deməli, bura yaza bilmərəm. Baxın, bir dənəsə böyük deyil. Bura yaza bilmərəm. Bura yaza bilmərəm, bir dənəsə böyük deyil. Bura yaza bilmərəm, bir dənəsə böyük deyil. Yeganə bir yaza biləcəyim yer bura oldu. İndi biri tapandan sonra birin davamında zəncir axtarmağa çalışmalısınız. 1-dən 5-ə qədər düzmək şərti ilə. İndi 1-dən böyük 2 desəm, amma bu 2 ancaq burada nədən böyük olar? 1-dən böyük olar, amma 1 də nədənsə böyük deyil. Yəni, bu ödəməz. 1-dən böyük 2 yaza bilmərəm artıq bura. Amma 1-dən böyük avtomatik nə yazmalıyam uşaqlar? 3 yaza bilərəm. 1-dən böyük 3. 3-dən böyük bura məcbur 4 yazaram ki, burada 4-dən böyük nə olsun? 5 olsun. 1, 3, 4'ü yazmışam. 2 ilə nə qalıb? 5 qalıb. Mən bura 5 yaza bilmərəm. 5 ilə nəsə kiçik deyil. Bura ancaq 2 yaza bilərəm. 5 avtomatik düşür bura. 2-dən kiçik yeganə 1 var. Bura yazıram 1'i. 1, 5 yazmışam. 2, 3, 4'ü buraya yazacağım. 2, 3, 4 arasında en kiçik 2 olduğu için 2'ni yazıram bura. Bura 3 yaza bilmərəm. Sütunda 3 var. Ona görə 4'ü yazıram bura. 3'ü yazıram bura. Bu getdi. Deməli, daha sonra zəncir yaratmağa çalışmış olsaq 2'dən böyük 3 də var, 4 də var, 5 də var. Bu artıq burada 3, 4 qalır. Çünki bura böyük ehtimal 5 düşəcək. Bu ehtimaldır. Hələ ki yazmırıq. Keçirik fərqli bir hissəyə. Məsələn, burada 1'i tapmağa çalışaq. Burada 1 olmaz. Burada 1 olmaz. Burada 1 olmaz. Burada 1 olar. 2 dənə yerə 1 yaza bilərəm bu iki xanaya. Hələ ki ehtimaldır. Saxlayıram. Keçib elə yuxarı hissədən yenidən nəsə axtaracam. Və ya sütun baxmağa çalışacağam. Deməli, bu sütuna baxıram. 4'dən 5 var. 1, 2 və 3 əskikdir. Yaza bilərəm hələ ki. Bu sütuna baxıram. Bəlkə də zəncir axtaraq. Zəncir axtarsaq işimiz daha rahat olacaq. Burada sizin heç zəncir axtarmaya ehtiyac yoxdur. 4'dən böyük yeganə nə var? 5 var. Bura 5 yaza bilərəm.
3, 4, 5 var. 1 ilə 2 çatışmır. Bura 1 yaza bilmərəm. Avtomatik 2-ni yazıram. 2 nədən böyükdür ancaq 1-dən böyükdür. Bura yazıram 1-i. Elə zəncirə baxın uşaqlar. Burada zəncir var imiş əslində. Bunu görməmişik. Dediyim kimi imtahanda görməyə bilərsiniz. Ona görə bu qaydanı da öyrənmək lazımdır. İndi sütun boyunca baxsam 1, 4, 5 var. 2 ilə 3-dən birini buraya yazacağım. Hər hansı birini. Hələ ki bilmirəm hansını yazacağım deyə saxlayıram. Daha sonra keçirəm fərqli bir hissəyə. Məsələn bu sütuna baxsaq. 5, 3 var. 1, 2 və 4 çatışmır. 1, 2 və 4-dən hər hansı birini yazmalıyam. Baxın bura nə 1, nə 2 yaza bilmərəm axı sətirdə olduğu üçün. Məlum məsələ bura 4 yazacağım. 4-dən böyük 5 düşəcək bura. 1, 2, 5, 4 var. 3 düşür bura. 1, 2, 3 var. 4-dən 5-dən birini bura yazmalıyam. Sətirdə 5 var. 5 yaza bilmərəm. 4 yazacağım. 4, 5, 3. 1-dən 2-dən hər hansı birini buraya yaza bilərəm. Saxlayıram. 1, 2, 5. 3-dən 4-dən hər hansı birini buraya yazmalıyam. Sətirdə 4 var deyə 3'ü yazıram. Daha sonra 3, 5 getdi. 1-dən 2 qalıb. Belə deyir yaza biləcəyim. Bura 1 yaza bilmərəm. Sütunda 1 var. Ona görə mən 1 yazacağım bura. 2'ni də yazacağım bura. İndi deyir hərfləri A, B, C, D-yə uyğun düzün. A, B, C, D, Y uyğun hərfləri düzürəm. A-nı tapdım 3. B-ni tapdım neçə? 4. C-ni tapdım 5. D-ni tapdım 1. Y-ni tapdım 2. Deyir indi bunu düzdükdən sonra kodlara müvafiq rəqəmləyin. 3, 4, 5, 1, 2 yazdıq. Deməli A-nın kodu 1'dir. Birinci gələcək 1. Daha sonra burada deməli bir dənə problemimiz qalacaq ki, mən bu şərti tam uyğun yazmamışam uşaqlar. Böyük ehtimal burada ABCD ardıcılığı yazmayıb, artan ardıcılıq yazıb. Bəli, bunu biz burada bu şəkildə yazmalı deyildik. Biz burada necə yazmalıydıq? Artan ardıcılıqla düzərdim hərfləri. Hərfləri artan ardıcılıqla düzün, daha sonra kodlarla əvəz edin ola bilərdi. Amma istənilən halda şərt əskikdir sadəcə biraz. Siz hərflərin rəqəmlərini bu şəkildə yadda saxlayırsınız. Kodlarla əvəz edin suallarında ya artan sırayla düzəndən sonra əvəz edəcəm, ya azalan sırayla düzəndə əvəz edəcəm. Yoxsa A-nın kodu 1'dir, B-nin kodu 2, C-nin kodu 3. Elə bu rəqəmləri ardıcıl yazardım. Deməli burada artan və azalan sıra olmalı idi. Mən şərtdə bunu yazmamışam. Ona görə cavabla buradakı uyğunlaşmayacaq. Keçirik 14-cü sual. Əsas qaydasını bilin, Ptoşkinin kifayət edəcək sizin üçün. 14-cü sualımız yenə asan bir analogiyadır. Zoologiya heyvanlar haqqında elmdir. Kinologiya nə idi? İtlər haqqında elm idi. Yadda saxlayırdıq ki, kino yazılıbsa kino deyil, itdir. Kinə yazılmış olsaydı kinologiya. Bu kinolar haqqında elm olardı. Amma kinodursa birbaşa itlər haqqında elmdir. Buna diqqət yetirməliyəm. 15 nömrəli sual. Baxın 2 götürəcək. Hətta 3. 3'ünü ötürdü gəldi 55'ə. 5 vaid azaldı. 3'ünü ötürdü gəldi 50'yə. 5 vaid azaldı. 3'ünü ötürüb gələcək neçəyə? 45'ə. 5 vaid azalacaq. Sonra 45 ilə bitməyən variantları sildim. İndi digərlərinə baxın 5 artır. 3 plus 5 8, 8 plus 5 13. Yenə baxın burada da 5 artım var. İndi burada da 5 artsa 33 plus 5 38. 38'in üstə 5 yazsam 43 olmuş olar. Deməli ardıcıllığımız 43-45 Y variantı olmuş olur. 16 nömrəli sual qatlanmış kağızın açılması ilə bağlı bir sual tipidir. Dedik ki bu tip suallarda birinci şərt sonuncu kəsik kağızın hansı hissəsində aparılıbsa doğru cavab variantında həmin yerdə qalması olmalıdır. Deməli bu şəkil cavab variantlarına diqqətlə baxsaq demək olar ki hamısında olduğu yerdə, yəni mərkəz hissədə verilib. Hələ ki bir problem yoxdur. Nə edirik o zaman? Keçib simmetriyəni yoxlayırıq. Mənim simmetriyalarım, baxın buradakı 4 dənə xətt boyuncadır. Qırıq xəttlər boyunca, yəni bu qırıq xəttlər onu göstərir ki bu hissələr qatlanıb. İxtiyari simmetriyə baxmıram. Qatlar boyunca simmetriyə baxıram. Mənim qatlarımdan biri budur. Bu pilusumda çəkməyə çalışacağam ki, qatları doğru çəkə bilək. Deməli pilusumuz budur. Bir dənə də pilusumuz budur. İndi burada mənim qatlarımdan biri bu idi. Elə deyir uşaqlar. Bu qat boyunca simmetriya olmalıdır. Bu qat boyunca simmetriya baxsaq artıq görərik ki A variantı yanlışdır. Çünki baxın sanki burada güzgüyə baxan bu kiçik trapesiyə bənzər bir hissə alınır. Elə deyir görürsünüz bu hissəni biraz yaxınlaşdıracağım. Burada trapesiyə bənzər bir hissə alınır. Burada güzgü bu trapesiyə baxır. Burada güzgü üçbucaq fiquru baxır. Sanki baxın bu necədir? Bu aşağıdan yuxarı, bu da sağdan sola güzgü əksi olur. Baxın məndə güzgü bu diagonal boyuncadır. Dedi ki diagonal formada güzgü əksinin bir ucunda durub güzgüyə baxırıq burada.
Bu istiqamətdə. Sağda mənə nə baxırsa, solda da mənə o baxmalıdır. Sağda mənə bu fiqur baxırsa, solda da o fiqur baxmalı idi. Deməli, yanlış da variantı. Sonra gəlirik B variantına. Baxan kimi B variantın yanlış olduğunu bilirik. Çünki məndə qatın biri gəlib bura düşürdü axı. Diqqətlə baxın. Qatın biri gəlib hara düşüb? Buradan görünür ki, bu hissəyə düşüb. Həmin o qatı mən bu qat boyunca güzgü əks etdikdə bu gəlib hara düşməli idi? Bura düşməlidir. Trapesiyə bənzər fiqur. B-də düşməyib, yanlışdır. Qaldı C, D, Y. Daha sonra diqqətlə baxsaq, bizdə C variantı yox, Y variantı yanlışdır. C variantına baxacağıq. Çünki bizdən burada olacaq fiqur necə bir fiqur olacaqdı? Bunun üst hissəsinə bənzər idi, elə deyil. Belə bir qatım var idi. Mənim burada olan kəsim bura keçməli idi. Deməli, burada fərqli bir fiqur keçib yanlışdır. Qaldı C ilə D variantım. İndi C və D variantları arasındakı fərqə baxaq, o fərqlə işləyək. Baxın, burada belə bir qatım var. Ki, burada bu fərqlə verilib. O hansı qat boyuncadır uşaqlar? Baxın, bu qat boyuncadır. Mən gəlib bu qatı burada çəkmiş olsaydım, bu qatı gəlib burada çəkmiş olsaydım. İndi diqqətlə baxaq. Baxın, buradan sanki baxıram. Buradan durub baxıram. Burada mənə fiqurun bu hissəsi baxır, deyil, kəsik hissəsi. Burada tamamilə fərqli bir fiqur baxır. Və gəlib buradan durub baxıram. Mən bu nöqtəyəm sanki. Məndən uzaqda burada bu fiqurdur, burada bu fiqurdur. Baxın, bu 5 bucaqlıdır. Bu nədir? Trapesiyadır. Eyni formada olmalıydı. Baxın, bu formada olmalıydı. Deməli, C variantı burada yanlışdırsa, doğru cavab hansı sualdır bu? 16 nömrəli sualda oldu. D variantı. İndi keçirik növbəti sualımıza. Növbəti sualımız 17 nömrəli sualdır. Yaş məsələsidir. Yazıb ki, tam yaş da deyil, əslində bir ədəd məsələsidir. Yaş deyil, ədəddir bədətdə. Yazıb ki, babanın 3 oğlu var, qızı yoxdur. Babanın nəvələrinin hər biri öz əmilərinin hər birinə bir hədiyyə verdi. Babanın Qadir adlı oğluna 6 hədiyyə verildi. Deməli, Qadirə hədiyyə kim verir? Bunun qardaşı uşaqları. Çünki hamı əmisinə hədiyyə verir. Deməli, Qadirə 6 dənə hədiyyə veribsə, baxın, mən Qadir, Sabir və kimdir bu? Adildir. Qadirin uşaqlarının sayını 2 deyirəm. Sabirə kiçiyə, Adilə də kiçiyə. Hər biri kiçik hərflərini işarə elədim. Qadirə düşən hədiyyə sayı 6-dır. Qadirə düşən hədiyyə sayı kimlər tərəfindən verilib? Sabir və Adilin uşaqları tərəfindən. Deməli, S plus A-nın qiyməti nəyə bərabərdir? 6-ya. Daha sonra Sabirə 4 hədiyyə verilib. Sabirə hədiyyəni kimlər verir? Qadir və Adilin uşaqları. Deməli, Qadirlə Adilin uşaqları cəm oldu 4. Ən sonda Adilə hədiyyə veriblər nə qədər? 8 dənə. Adilə verilən 8 dənə hədiyyə isə Qadirlə Sabirin uşaqlarıdır. Demək, 2 plus S də bərabər olur 8-ə. Mən buradan Qadirin neçə övladı olduğunu tapmalıyım. Yəni, kiçik günün qiymətini tapmalıyım. Bunun üçün birinci tərəf-tərəfə toplayıram. Tərəf-tərəfə toplasam nə alaram uşaqlar buradan? Hərəsində 2 dənədir. Baxın, 2 dənə Q var, 2 dənə A var, 2 dənə S var. 2-ni mötərizə xaricini çıxardıram. 2 vurulsun. Q plus S plus A. Bərabər olur neçəyə? Tərəf-tərəf toplasam 18-ə. Hər iki tərəf 2-yə bölsəm Q plus S plus A bərabər olur 9-a. Mən buradan Q-nin qiymətini tapmalıyam. Ona görə S plus A-nın qiymətini də onsuz da bilirdim. S plus A-nın qiymətini gətirib burada nə edəcəm? Yerinə yazacağım. Olacaq Q plus 6 bərabər 9-dursa, burada Q bərabər olacaq neçə? 3-ə. Deməli, Qadirin neçə uşağı var? 3 uşağı var. 16 nömrəli sualında 17-nin də cavabı oldu A variantı. 18 yenə bir analogiyadır. Üzümgilə meyvə areal sual yazılıb. Üzümgilə meyvələrdən biridir. Areal artıq bizdə nə olacaq? Şrift növlərindən biri olmuş olacaq. Cavab D variantıdır. Yəqin ki, bunu informatik oxuduğunuz üçün bilirsiniz. 19 nömrəli suala keçirik. Deməli, cədvəllər mövzusu ilə bağlı bir sual tipidir. Baxın, 2 dənə fərqli operator var. Deməli, bunların gördükləri işlər fərqli işlər olacaq. Kvadrat başqa, qara smaylik başqa. Məsələn, mən 33-ü nədən almışam uşaqlar? Sətir boyunca ən sola gəlirəm, sütun boyunca ən yuxarı qalxıram. 5 və 4-dən 33 almışam. Bilirəm ki, kiçik ədədlərdən böyük ədədlər alanda adətən mən bir vurma prosesi tətbiq edirəm. Aradakı fərq də çox böyükdürsə, kvadratdan kubdan istifadə edəcəm ki, sürətli şəkildə nəticəyə çatım. Deməli, burada böyük ehtimal kvadrat kub ola bilər. 5-in kvadratı mənə nəyi verər? 25-i verər, elə deyil. 4-ün kvadratı mənə nəyi verər?
16-nı verər. Baxıram ki, 33-ü aşıram. 33 olmayacaq. 25-in üstünə nə gəlsəm mən 33 alaram. 8 gəlsəm 33 alaram, elə deyil. Bəs 8-i necə alacam? 4-ü 2-yə vurmaqla. Deməli, böyük ehtimal kvadrat işarəsinin gördüyü iş nə olacaq uşaqlar? 2-yə vurma. Vurulsun 2 olacaq. Smalik figurunun işarəsi isə, yəni gördüyü qayda-qanun isə hərfin, ədədin kvadrata yüksəldilməsi olacaq. Bir yerdə də yoxlayaq. Məsələn, baxaq bu 9-a. Nədən alınıb? 1-dən və 4-dən. Həqiqətən bu 4-ü 2-yə vursam 8, 1-in kvadratı 1. 1-dən 8-in cəmi 9. İndi sualı almaq üçün mən bu 1-ə baxacam. Sütun boyunca ən yuxarı, sətr boyunca ən sol və burada 3-ə baxacam. Kvadratın gördüyü iş 2-yə vurmadı. 3-ü 2-yə vursam 6 plus 1-in kvadratı ilə 1. 6 plus 1 də mənə 7-ni verəcək. 19 nömrəli sualın doğru cavab olacaq məhz C variantı. İndi keçirik 20 nömrəli sualımıza. 20 nömrəli sualımız şəkil münasibətlərlə bağlı bir sual tipidir. Birinci figurdan bu figur alınıb. Biraz qarışıqdır. Çünki hər figurdan 2 dənədir. Məsələn, birinci qara figurdan işləyirəm. Baxın, 2 dənə qara figurum var, elə deyil. Məsələn, ixtiyari birini götürürüm. Bunu götürdüm. Bu qara figur hara keçmiş ola bilər uşaqlar? Ya keçib bura, ya keçib bura. İkisindən biridir. Amma burada mən birbaşa qara figurla işləməyəcəm. Çünki qara figurla işləsəm, buradakı qara figurlardan hər hansı birini götürsəm, qara figurlar tamamilə fərqli yerlərə keçib. Deməli, məsələ qara figurun məsələsi deyil. Məsələ figurun mövqeyidir. Məsələn, baxın, bu bir nömrəli figur deyirəm. Mövqe olaraq deyirəm, rəng olaraq demirəm. Ya bura keçib, ya bura keçib, elə deyil. Deməli, mənim burada ikinci şəklim də bu şəkildir. Həmin yerdə duran bu figurdur. Bu səfər ağdır rəngi. Fərqi yoxdur. Dedi ki, rəngə hələ ki fikir vermirik. Deməli, ya bura keçib, ya bura keçib, elə deyil. Hansılar ortaq olacaq uşaqlar? Diqqətlə baxsaq burada. Deməli, bir nömrəli figurumuz bu idi. Keçmişdi ya burada yuxarı hissəyə, ya burada aşağı sol hissəyə. Burada düşündük bu figurdur. Bunlardan birinə keçib. Bəs bu yazdığım rəqəmlər arasında ortaq olanlar hansıdır? Həmin aşağıda olanın baxın sol yuxarı bu hissəsi. Hər ikisində baxın bu bir yazdığım hara düşür? Eyni hissəyə düşür. Deməli, mən gəlirəm birbaşa sual hissəsinə. Baxın, mən buradakı figura bir nömrəli figur deyirdim. Elə deyil figurda. Bu düşməli də hara? Baxın, bu figurun yerinə. Cavab variantlarında həmin hissəyə baxıram. Burada doğrudur, elə deyil, eyni rəngdir. Amma artıq 3 dənədir elə. Siləcəkdim 3 dənə olduğu üçün. Yoxsa 2 dənədir, 2 dənədir. Deməli, burada A variantı yanlışdır. Çünki bu figurdan 3 dənədir. Ona görə birbaşa variantını silə bilərəm. Heç baxmağıma dəymir. Deməli, burada doğru verilib, eyni rəngdir. Burada qara rəng verilib, onun yerinə C yanlışdır. Y-də ağ rəng verilib, Y yanlışdır. D-də ştrixli figur verilib, D yanlışdır. Deməli, doğru cavab kimi nə qalmış olur elə birbaşa? B variantı qalmış olur. Cavab çıxmasa bəs nə edəcəyik uşaqlar? Bir dənə onu da deyim, ondan sonra keçək. Tutaq ki, 2 dənə variant, 3 dənə variant sildik, yenə də əlimizdə variant qalıb. Keçib fərqli bir figura baxardıq. Atıram, bu figura A figuru deyirəm. O setkalı figur. Həmin setkalı figur ya bura keçib, ya bura keçib. Elə ikisindən biridir. İndi gəlib burada yenə baxacaqdım. Baxın, bu həmin mövqeyə baxacaqdım. Figura yox. O mövqedə olan figur. Ya baxın, doğru cavab variantında bu hissəyə keçməlidir, ya bu hissəyə keçməlidir. Hansına keçməlidir? Onu da tapmaq üçün bura diqqət yetirirəm. Baxın, yenə bu A figuru. Keçib bura və ya bura ikisindən biri. Orta olanlar hansılardır? Sol aşağıda olanlardır. Deməli, mənim buradakı figurum hara keçməlidir? Sol aşağı keçməlidir. Həqiqətən baxın, B variantda sol aşağı keçib. Tamamilə doğrudur. Hər hansı bir problemimiz yoxdur. 21 və 23 nömrəli suallara keçirik. Mətnin məntiqi təhlilidir. Biraz vaxt apara bilən bir sualdır. 21-23 nömrəli mətni həll etmək üçün aşağıdan bir dənə cədvəl qurmuşam. Bu cədvəlin içərisində yazmağa çalışacağıq. Yuxarıdan baxın, bu hissədən mən ixtisaslarımı yazmışam. Tərcümə, kimya, dizayn, maliyyə. Buradan tələbələrin adlarını, ortaq temi göstəriciləri, müsahibə balları və test balları bunları qeyd edəcəyik. Bunlarla bağlı məlumatlar verilib bizə. İndi diqqətlə gəlib baxmış olsaq, yazılıb ki, baxın buradan başlayır. Ortaq temi göstəricisi ən yüksək olan tələbə kimya mühəndisliyi ixtisasında təhsil alır. Ən yüksək 93-dür. Ortaq temi göstəricisi bu kimyadadır. Deməli, kimya bizdə haradaydı? Burada. Buraya yazıram 93-ü. Növbəti cümlə. Dizayn ixtisası üzrə təhsil alan tələbənin ortaq demik göstəricisi ən aşağıdır. Ən aşağı ortaq demik göstəricim 61-dir və bu dizayn ixtisası üzrədir. 61-i yazdım bura. Növbəti. Bu iki cümləm getdi. Test balları 56 olan tələbələrin ortaq demik göstəricisi arasındakı fərq 15-dir. Deməli, 2 nəfərin test balı eyni. Test balı da bunlardır. 22, 36, 56. 2 dənə 56 var sanki. Və bunlar arasında ortaq demik göstəriciləri həmin şəxslərin fərq 15-dir.
Bu da ancaq 78 və 93-də olacaq. Deməli, mən gəlirəm bura ki, baxın, test balı yazmışdı, müsahibə balı. Bir daha dəqiqləşdirək, test balı yazılmışdı. Gəlib buradan qeyd edirəm. Test balları 56 olan 2 dənə tələbə var. Bunun birinin akademik göstəricisi 78-dir, biri 93-dür. Bunu bildik. İndi 93 olanda test balı 56 olduğu üçün buraya yazıram 56. Bu getdi. Sonraki cümləyə baxıram. İbrahimin test balı onun müsahibə balı ilə, yəni İbrahimin müsahibə balı ilə tərcümə ixtisası üzrə təhsil alan Fatimənin müsahibə balının cəminə bərabərdir. Deməli, Fatimə tərcümə ixtisası üzrə təhsil alır. Bunu bilirəm və İbrahimin test balını hesablayıram. İbrahimin test balı bu şəkildə yazıram, bərabərdir. İbrahimin müsahibə balı plus Fatimənin müsahibə balı. İndi gəlib baxıram ki, hansı test balı var ki, o 2 dənə müsahibə balının cəminə bərabər olmuş olacaq. Daha doğrusu bir dənə müsahibə, bir dənə də test balı olmalıdır. Bir daha diqqətlə baxırdıq bura. İbrahimin test balı onun müsahibə balı ilə tərcümə ixtisası təhsil alan tələbənin, yəni Fatimənin müsahibə balının cəminə bərabərdir. Deməli, hansı test balıdır ki, o 2 dənə müsahibə balının cəminə bərabər olacaq? Bunu tapırıq. Bu da 58-dir. 58, 22 və 36-nın nəyinə bərabərdir? Cəminə bərabərdir. Gəlib yenə aşağıdan qeyd edirəm ki, gözümüzün qabağında olsun. Buradan İbrahimin test balının 58 olduğunu bilirəm. 2 nəfərin də balı, biri 22, biri də 36 idi. Nələri? Müsahibə balları. Sonraki cümləyə baxıram. Ən aşağı müsahibə balı deyir, qızlardan birinə məxsusdur. Baxın, ən aşağı müsahibə balı elə 22 idi. Deməli, bu 22 İbrahimin müsahibə balı deyil, Fatimənin müsahibə balıdır. Bunların yerini dəyişirəm. Bunu 36 yazıram, buna 22 yazıram. Deməli, Fatimənin müsahibə balı olacaq neçə? 22. Bura qeyd etdim. İbrahimin test balı 58, müsahibə balı isə 36 olmuş olacaq. Mən artıq bilirəm ki, İbrahim baxın burada deyil. İbrahim çünki test balı nə qədərdir? 58-dir. Burada 56 yazılıb. İbrahim ya qalır dizayna, ya qalır maliyyəyə. Bunu bildim. Növbəti cümləyə keçirəm. Günaydı və maliyyə ixtisası üzrə təhsil alan tələbənin müsahibə balları eynidir. Deməli, Günay burada təhsil almır. Bunu bildim. Günayın və maliyyə ixtisası üzrə təhsil alan tələbənin müsahibə balları eynidir. Onlardan birinin müsahibə balı test balına bərabərdir. Hansı müsahibə balı və test balı bir-birinə bərabərdir uşaqlar? 56-lar. Müsahibə balı və test balı bir-birinə bərabərdirsə eyni ədədlər olmalıdır. Bu da 56-dır. Deməli, bunların müsahibə balları hər ikisi oldu 56. Müsahibə balları 56-ya bərabərdir. Deyir, onlardan birinin müsahibə balı ilə test balı bir-birinə bərabərdir. Yəni, onlardan hər hansı birinin test balı da 56-dır. Eyni zamanda digərinin də ortaq demik göstəricisi ilə test balı arasındakı fərq 33-dür. Ortaq demik göstərici bunlardır. Test balı bunlardır. Arasında 33 fərq olan 77 və nədir? 44'dür. Bu ikisi arasında 33 fərq var. Bunu bildim. Buradan qeyd edirəm ki, birinin də ortaq demik göstəricisi 77-dir. Test balı 44'dür. İndi bunları uyğunlaşdırmağa çalışmalıyam mən burada. Baxın, mən bura günah yaza bilmərəm maliyyəyə. Deməli, günah ya dizayna ya da ki, K nədir? Kimya yazacağım. İstənilən halda günahı hansına yazıram yazım. 77 günahya məxsus olmayacaq, elə deyil. Çünki günah ya 93 olacaq, ya 61 olacaq. Deməli, bu halda mən məcburən nə etməliyəm? 77-ni burada yaza bilməliyəm. Çünki burada müsahibə balı neçədir? 22-dir. 77 olan yerdə müsahibə balı nə olmalıdır? 56 olmalıdır. Deməli, bunu bildim. Deməli, mən məcburən 77-ni hara yazacağım uşaqlar? 77-ni yazacağım bura. O zaman 78 də qalır bu hissəyə. Və belə bir məlumat var idi ki, test balı 56 olacaq o 78 olanlardan. Test balı 56 olan düşür bura. Növbəti test balı. Və mən indi müsahibə ballarının 56 olanlarını qeyd etməliyim, elə deyil. 2 dənə müsahibə balının 56-sını qeyd edəcəm. Bilirəm ki, bulunan müsahibə ballarının 56 olanlardan biri maliyyə ixtisası üzrə təhsil alır. Deməli, gətirib buraya yazacağam 56-nı. Maliyyə ixtisasına. İndi baxın uşaqlar. Deməli, mən bilirəm ki, günah ya buradadır, ya buradadır. Yəni bu 77-44 günahya məxsus deyilsə, 77 buradadırsa, test balı neçə idi onun? 44 idi. 44 də buradadır. Bunu yazdım bu hissəyə. 56, 56, 44 test ballarından bir dənə nə qalıb uşaqlar? Məndə 58 qalıb qeyd etmədiyim. 58-i qeyd edirəm bura. 58 test balı olanda müsahibə balı nə qədər idi? 36 idi. 36-nı qeyd edirəm bura və bu kim idi? İbrahim idi. İbrahimi qeyd etdim bura. Günay burada olmayacaqsa, Günay məlum məsələ burada olacaq. Fatimə, Günay, İbrahimdirsə, Əbdül də qalır bura. 22, 36, 56.
Bizim bir dənə ədədimiz qalıb müsahibə balında. Onsuz da bilirdik ki, müsahibə balı bizdə nə idi? Təkrarlanırdı və Günayın da müsahibə balı 56 idi. Deməli burada 56 yazıram. Bitdi. Hamısını tapdıq. İndi keçib sual cavablayırıq. Əbdülün test balı nə qədərdir? Əbdülün test balı və müsahibə balı yazılmalıdır yəqin ki, müsahibə balı bu düşməyib. Əbdülün test balı və müsahibə balı neçə olacaq uşaqlar? Test balı 44-dür, müsahibə balı 56-dır. 44 56 B variantı olacaq. Yazıb ki, Əbdül, Fatimə, Günay, İbrahim bunların ortaq limit göstəricinin artma sırasına uyğun düzün. Ortaq limit göstəricilərdə ən az İbrahimdir. Artma sırası deyirsə, birinci də gəlir 4. Sonra nə dedi bizdə? Ortaq limit göstəricisi. Sonra 77 gəlir Əbdül. Əbdül neçədir bizdə? 1-dir. 4, 1. Sonra gəlir 78 Fatimə. Fatimə 2-dir. Ən sonunda 3 gələcək. 4, 1, 2, 3 ardıcılığı. Bu da Y variantına verib de. Doğru cavabımız Y olur. 22 və 23 yazdıq. Burada 21 nömrəli sual var idi mi? 21 də buradaydı. Kimya mühəndisliyi ixtisas üzrə təhsil alan tələbənin test balı nə qədərdir? Kimya ixtisas üzrə təhsil alan tələbənin test balı nə qədər oldu? 56 oldu. Burada da cavab olacaq C. Növbəti sualımız 24 nömrəli sual tərəzi sualdır. Yazıb ki, fiqurlar fərqli bir rəqəmli ədədlərə uyğundur. Ən kiçik bir rəqəmli ədədimiz 0-dır. Bunu yaddan saxlayın. Mütləq deyim, çünki bu tip suallarında 0-dan istifadə edir. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9 rəqəmlərim də bunlardır. Bir rəqəmli ədədlərim də bunlardır. Dedik ki, fiqur sayı çoxsa onun qiyməti aşağı olacaq, azsa qiyməti yuxarı. Deməli, böyük ehtimal mən bunlara burada nə verə bilərəm uşaqlar? 1 verə bilərəm. Bunlara 1 versəm, bunlara 2 versəm düşünərəm ki, neçə alınır? 4, 2, 8, baxın, bu 9-u aşıraq artıq. 9-dan böyük qiymət alır. Deməli, mən 0 ilə burada bir yerdə istifadə etməliyim. Ona görə sayı çox olanı götürüb 0 yazacağım bu qaydada. Buna da 1 yazacağım, növbəti sayı çox olanlara. Yenə 9 aşmayayım deyə burada verəcəm 2-ni. Nə alır o zaman? 1, 1, 1, 4 burada, 4 də burada 8. Sol tərəf ağırdır deyə bu fiqura da verəcəm 9. Deməli, mən 0-ı tapdım, 1-i tapdım, 2-ni tapdım, 9-u tapdım. Keçirəm digər hissəyə. Yenə çox böyük qiymət alınmasında kiçik qiymətləri yazacağım bura. Bunlara 3 yazacağım. Baxın, bu fiqurla bu fiqur eyni fiqurlar deyirlər. Bu daha, qara hissəsi daha kiçikdir. Deməli, qiymət fərqli olacaq. Bunlara 4 yazacağım, buna da 5 yazıram. Görə indi nə alınacaq? Deməli, 3 dəfə 3 9, üstə 8 gəlsəm 17, üstə 5 gəlsəm 22. Deyək 22 mi alındı? 13, 9, bəli. Deməli, sağ tərəf 22-dən böyük alınmalıdır, çünki ağırdır. Baxın, bu fiqurlar 9 deyil, 9 olan xəritənin fərqli xəritə idi. Buna diqqət yetirmək lazımdır. Burada 2 dənə fərqli, 3 dənə fərqli xəritə vardı. Biri bu 9 alan, bir də bunlar idi. İndi gəlib baxıram, nələr tapmışam? 3-ü, 4-ü, 5-i tapmışam. 6, 7 və 8 qalıb. 6, 7 və 8-i buraya uyğunlaşdırmağa çalışacağım. Baxın, bu ikisi eynidir. Bunlara 6 yazsam 22-dən böyük cavab alınmalıdır. 6 plus 6, 12. 8 yazsam da bu 20 olur. 22-dən ağır olmur. Bunlara 7 yazsam, 7 plus 7, 14. Buna 8 yazsam yenə alınmayacaq, elə deyil, 22 alınacaq. Deməli, mən dəyişib bunlara 8 yazsam, 8 plus 8, 16. Bura 6 yazsam yenə 22 alınır, ödəmir. Amma 7 yazsam nə alınır? 23 alınır. Ödəyir bu səfər. 23 22-dən nə olmuş olur? Böyük olmuş olur. Baxıram ki, eyni fiqurlardır. Heç bir problemi yoxdur. Digər fiqurlarda istifadə etdim. Mənim istifadə etmədiyim yeganə fiqur nə oldu burada? 6 olmuş oldu. 7 ilə 8-də tapdım. Belə olduqda baxın 6 da nəyə uyğun gələcək? İstifadə etmədiyim fiqura. O fiqur da hardadır? Baxın burada bu fiqurdur. Mən tərəzidə bunu istifadə etməmişdim. Deməli onun qiyməti nə olacaq? 6 olacaq. Bu 6-dır. Aypara 2-dir. Bu xəritəni burada 9 tapmışam. Bu xəritəyə baxın. 8 tapmışam. Buna tapmışam mən 3. Qaraya 0. Cəmi neçədir? Bunların hamısı toplamadır. 19, 9 da bu 28 çıxılsın. İndi baxıram digər minus hissəsinə. Deməli bu fiqura 1 dedik. Bu xəritəyə 7 dedik. Bu oldu 7. Buna biz dedik neçə? Burada var idi bir yerdə. Aha baxın buradaydı. 5 demişdik. Buna isə həmin hissədə 4 demişdik. Bunların mənfilərin cəmi neçə olacaq uşaqlar? 17 olacaq. 28, 17. Bu da bizə neçəni verəcək? 11 vermiş olacaq fərqləri. Deməli bu sualda doğru cavab oldu. Məhz D variantı. Qəbul düşə biləcək bir tərəzi tipli D. Diqqətlə baxırsın bunun izahına və gəlirik sonuncu sualımızın izahına. Yazıb ki, doğru olan variant tapın. Deməli burada diqqət yetirməliyik nəyə? 2 dənə fiqur verilib. Eyni fəza fiqurun
yığılmış formalar verib, yəni fərqli formalar verib. Biz bundan doğru açılışı tapmalıyıq. Birinci buna baxıram. D-nin üstə T var, sağında H var. D-nin üstə T necədir uşaqlar? Bu nazik tərəf gəlib bu düz xəttə düşüb, elə deyil? Bu hissə ilə müqayisə edəcəm. İndi nə edirəm burada? D-nin üstə T, sağında H var. Mən D-ni aşırdıb gətirəcəm bu T-nin yanına ki, baxın bu T-nin. Bununla qarşı üzdə onsuz da bununla vəziyyətinə baxa bilmərəm. Görək necə bir vəziyyət alınır. Deməli, bir dəfə aşırsam bura, baxın bu qövs var isə sola baxırsa, saata qədər bir istiqamətdə aşırıram axı. Baxacaq yuxarı. D hərfi olacaq burada bu vəziyyətdə. Bir dəfə aşırsam olacaq bu vəziyyətdə. İndi baxın. Eyni vəziyyəti almışam sanki. D-nin üstə T var, sağ tərəfində H var. Amma yanlışdır. Nəyə görə? H-ın açıq tərəfinə baxın uşaqlar. Buradan D-yə baxır, elə deyil. Amma H-ın açıq tərəfi burada T-yə baxır, burada da boşluğa baxır. Heç birində D-yə baxmır. Heç aşırtmağıma ehtiyac yoxmuş. Deməli, variantı yanlışdır. İndi gəlib bu T-ni aşırdıram bura. Çünki bu T ilə bu D qarşı üzdür. Buna baxmayıq. Deməli, gəlib baxmış olsaq buna, T-ni aşırsaq burada necə olacaq? Diaqram fiquru sanki belə olacaq. Elə deyil, bu vəziyyəti gəlib almış olur. Biraz da doğru çəkim. Baxın, belə bir vəziyyət almış olur. Belə bir vəziyyət aldı, elə deyil T. İndi, buradan baxıram ki, D-nin üstü T olanda sağında H var. D-nin üstü T olması üçün mən yuxarıdan baxacam. Heç baxmağım ədəsində ehtiyac qalmayacaq. Bunu doğru aşıtmalıyıq. Baxın, diaqonal fiqurlar dedik, ziqzaqvari hərəkət edəcək diaqonal xətlərimiz. Bu T bu vəziyyəti alanda T-nin bu uzun xətti gəlib para baxır uşaqlar. Həm H-ın, həm də D-nin ortasına baxır. Amma burada T gəlib bu ikisinin ortasına baxmırdı. Həm də bunun baxın qövs-vari xəttinə baxır. Elə deyil, D-nin qövs-vari xəttinə baxır. Amma məndə T-nin bu uzun xətti T-nin bu düz xəttinə doğru baxırdı. Deməli, B variantı da yanlışdır. Bu iki variant getdi. İndi keçirəm digər variantlara. Biraz bu şəkildə uyğunlaşdıraq ki, yuxarıdan da variantları görə bilək. Aha. İndi C-ni yoxlayıram. Yenə eyni vəziyyətdə D-nin üstə T hərfini yaratmaq üçün mən bu D-ni aşırdıb hara gətirəcəm? Bura gətirəcəm. Bu D-ni aşırdıb gətirək bura. Bir dəfə aşırsaq, qövs-vari isə sağa baxır. Axı bu istiqamətdə aşırıram fiquru. Deməli, sağa baxan oxum aşağı baxacağı üçün qövs-vari hissəm baxacaq aşağı. Baxın, belə olacaq. Mənim sərgəm burada yaxşı olmadığı üçün çox da əhəmiyyət vermirsiniz. Sonra bir daha aşırsam, aşağı baxan sola baxmalıdır, elə deyil. Bir daha aşırsam olacaq bu vəziyyətdə, baxın. D hərfi olacaq bu vəziyyətdə. D-nin üstə T olması üçün yuxarıdan aşağı baxmalıyım. İndi baxın, D-nin üstə T olanda sağına H düşür həqiqətən. Çünki yuxarıdan aşağı baxanda bura sağ olur, bura sol olur. Hələ ki bir problem yoxdur burada. İndi bu bir problem yoxsa keçirəm ikinci şəklə. Burada baxıram ki, baxın buradan gəlin durub baxaq, sol tərəfdən. T-nin üstə bu boşluq A kvadrat olanda sol tərəfində 6 var sanki. Buradan durub baxsam sol buradır, sağ buradır. İndi T-nin üstündə açıq tərəf olması üçün mən baxıram ki, bu heç bir halda ödəməyəcək. Çünki bu A kvadratla bu T qarşı üzdür. Deməli, o T bu T deyil. Bu T olmalıdır. Bu T-nin də düz xəttlərə baxır. H-ın boşluğuna baxır. Amma mənim bu T-m H-ın boşluğuna baxmır axı. A kvadrata baxır. Buradan da görmək olurdu ki, H-ın boşluğuna baxmırdı. İki dənə ayrı T olaraq düşünsək, tamam, bu T bu T deyil. Amma mənim buradakı T-m, hansı ki mən DTH bu üçünün vəziyyətinə baxıramsa, baxın bu üçünün vəziyyətinə baxıram, elə deyil. İndi burada da nəyə baxacaqdıq biz? 6-nın, T-nin və bunun vəziyyətinə baxacaqdıq. İstənilən halda mənim nə bu T-m, nə də bu T-m bu A kvadrata doğru baxmır. Burada mı A kvadrata baxırdı T-lərdən biri? Deməli, C variantı istənilən halda yanlışdır. Qaldı bizdə D variantı. İndi D variantını yoxlayacağıq. Deməli, T-nin üstü D olanda sağında H olmalıdır. Buradan durub baxıram. Baxın uşaqlar. H-ı aşırıb buraya gətirsəm görərəm ki, ödəyir. Baxın, belə vəziyyət olacaq. Gördünüz, T-nin bu düz xətti gəlib H-a doğru baxır. Doğrudur, bir problem yoxdur. Bir daha aşırsaq H necə olacaq burada? Olduğu vəziyyət alacaq. D-nin üstə T olanda sağında H var. D-nin üstə T olanda sağında H var. H-ın açıq tərəfi D-nin qövs-vari hissəsinə baxır. Baxın, yenə burada qövs-vari hissəsinə baxır. Mən soldan sağa doğru baxıram sanki fiqura. O zaman bura sağ olacaq. Bura sol olacaq, elə deyil. D-nin üstündə T. Baxın, T də gəldi, D-nin bu düz xəttinə birləşdi. Hansı ki, burada birləşdiyi kimi. Birinci şəkil doğrudur, plus atıram. Keçirəm ikinci şəkilə. Yenə birbaşa buna baxıram. Baxın, T-nin üstə A kvadrat var, solunda 6 var. T-nin üstü A kvadrat olması üçün mən bu T-yə baxa bilmərəm. Çünki bu A kvadratdan qarşı üzdür. Bu T-yə baxacam. Bu T-ni aşırıb kəsib gətirsəm bura, əgər kəsib gətirirsə dedi ki, necə olacaq? Olduğu kimi qalacaq, elə deyil. Kəsib gətirdik bura. Bu vəziyyətdədir. Baxın, T-nin bu açıq tərəfi hara baxır? Düz tərəfi.
A kvadrata baxır. T'nin sol tərəfində nə var? 6 var. Bu istiqamətdən baxdıqda. Deməli bu şəkildə doğrudursa, D variantı nə olacaq? Birə-bir doğru cavab variantı olmuş olacaq. Bununla da 25 dənə sualın hamısının izahına yekuna gəlmiş olduq. Qəbul səviyyəli bir sınaq idi. Hətta qəbuldan daha ağır idi. Çətin suallarımız var idi. Çünki ümid edirəm ki, bunu da yüksək səviyyədə yazmısınız. Artıq bir neçə gün fasilə vermişdik. Artıq imtahana qədər yenə arada bir iki dəfə fasilə vermək şərti ilə bu şəkildə sınaqlar atacağım və hər birinin izahını göndərmiş olacağım. Növbəti izah videolarında görüşənə qədər hələlik.